Realdasız. Axşamdan etibarən artıq hava şəraiti dəyişəcək və temperatur 5-10 dərəcə inəcək. Daha ətraflı məlumat almaq üçün Milli Hidrometeorologiya xidmətinə gəldik və bu barədə bizə xidmətin direktoru Umayra Tağıyeva danışacaq. Umayra xanım, buyurun, söz sizdədir. Salam. Artıq bir neçə gündür ki, Aralıq dənizi üzərində formalaşan siklonun Türkiyə hərəkətini izləyirik və nəhayət həmin bu siklonun Azərbaycana yaxınlaşması proqnozlaşdırılır. Belə ki, bugün axşam saatlarından başlayaraq əvvəlcə Respublikanın qərb və şimal rayonlarında siklonla bağlı olan soyuq atmosfer cəbhəsinin keçməsi nəticəsində hava şəraitinin dəyişiləcəyi gözlənilir. Belə ki, Respublikanın rayonlarında artıq ayın 19-unda bu proses bütün ölkəni əhatə edəcək, havanın yağıntılı keçəcəyi, yağıntıların əsasən qar şəklində olacağı gözlənilir. Respublikanın bəzi rayonlarında qarın intensiv olacağı ehtimal olunur. Bu proses şimal-qərb küləyinin rayonlarda ara bir 23-28 metr saniyədək güclənəcəyi proqnozlaşdırılır və əsas güclü küləy gözlənilir Kürvadisi rayonlarında. Havanın temperaturu ötən günlərlə müqayisədə 10 dərəcəyə kimi aşağı inəcək. Bu proses davam edəcək ayın 21-i gündüz saatlarına dək. Paytaxtda isə havanın dəyişməsi proqnozlaşdırılır ayın 19-u axşam saatlarına, belə ki 19-u axşamdan paytaxtda və Abşeron yarımadasında əvvəlcə yağış yağacağı gözlənilir, sonra yağışın sulu qara keçməsi ehtimal olunur, hətta Abşeron yarımadasının bəzi ərazilərində artıq ayın 20-si və 21-də gecə və səhər saatlarında qar yağması istisna olunmur. Havanın temperaturu ötən günlərlə müqayisədə paytaxtda 5-8 dərəcə aşağı inəcək, paytaxtda da güclü şimal-qərb küləyi gözlənilir və Abşeron yarımadasının, yəni Bakı şəhərinin xüsusən çox fərqli bir reliefi var. Ona görə sahilə yaxın olan ərazilərdə bizim sakinlərimiz əsasən yağışın sulu qara keçməsini müşahidə edəcəklər. Lakin bəzi ərazilərdə, hündürlüklərdə yerləşən ərazilərdə sulu qar və qar şəklində deməli, yağıntılar gözlənilir. Havanın temperaturu paytaxtda gecə saatlarında 0 dərəcəyə yaxınlaşacaq. Ona görə ayın 21-dən 22-sinə keçən gecə şəhər ətrafı ərazilərdə yolun buzbağlama ehtimalı yenə də var. Təşəkkür edirik. Artıq mən deyərdim ki, bir neçə qışdır ki, Bakı qar üzü görmürdü. Yəqin ki, bu səfər qismət olar. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Və mən bir daha qeyd etmək istəyirəm ki, axşamdan etibarən hava şəraiti dəyişəcək və temperatur 5-10 dərəcə aşağı inəcək. Siz isə realı izləməyə davam edin.